Uşağı necə gətirsin ay millət sevgisinə yaşadığı evdir. Deyəsən maman da bizlə yaşayır ay qardaş. Millətə belə xalq olaraq səslənirsən. Maman da deyəsən bizlə yaşayır. Deyəsən bacıvın ərin gətirmişəm belə yaman yanırsan. Yanımızdasan deyəsən ortamızda yatırsan qaqa. Zibilə verin danışdın. Elə bil içimizdəsən evimizdəsən. Zibilə şübhələndim ha. Elə bil bacın gəlib gedir bura. Yo, desə belə verini danışdın. Elə bil ki, bacım mənim yerim arada girir çıxır bura. Elə bil mən olmayanda məni əvəz edir. Elə belə şey danışdın. Özüm özümdən şübhələndim. Belə qəribə dedin. Nəsə belə şübhələndim belə. Ya, səndən qorxuram. Səndən icazə alacam. Ölürəm ay Allah, yox həyatda. Ay kafam ağrıyor. Az düz deyir də, lap belə düz deyir sənə nə? Sonra. Sonra. Belə düzdür, sonra. Varmı bir deyəcəyin? Sonra.